Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Cavad xan qəsəbəsində, yəni Avtozavod qəsəbəsində təcili olaraq 5 sot torpaqda papaqdı, ancaq sənəddə, deməli 4.5 sot torpaqdır, sənədi çıxarışdır, yəni evin öz sənədi 93 kvadrat metrdir. Təcili olaraq, deməli, bir böyük sal 7-nin 4-də. Mən sizə indi onu göstərəcəm. Deməli, 3 otaq orada, 1 otaq burada. Belə alınır ki, 4 otaq, 1 zal. Bax, gördüyünüz belə bir həyət yeri satılır. Qiyməti həqiqətən də çox insaflıdır. Həm sənədinə görə, həm yerləşdiyi yerə görə. Eyni zamanda evin özünə görə 63 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Hal-hazırda navesin alt hissəsini görürsünüz. Bax, bu cürdür. Təxminən 10 metr uzunluğudur. Bəlkə ola bilsin bir balaca da çox. Eni 5 metrdir. Deməli, darvazadan giriş hissəsində, bax, belə bir zona var, buradır. Dediyim kimi, 4 otaqdır. Bax, otaqlardan biri bu cürdür. 4-ün 4-dədir. Bax, gördüyünüz kimi hündürdür. Polunu görmək mümkündür. İndi isə, deməli, mən keçirəm məhlədə olan hamama. Yəni, içəridə də hamam var. Burada belə şeylər dəsin çoxdur bu evdə. Deməli, bax, bura rezervatordur, bura hamamıdır. Bax, bu cürdür. Qiyməti 63 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Onu da deyim ki, yəni hal-hazırda bu evdə yerləşdiyimə görə, bu evin özü həqiqətən çox yaxşı yerdə yerləşir. Yəni, Vaqifin Arslanına yaxın bir ərazidir. Çox yaxınlıqdan 28 nümrəli marşrut keçir. Papaqdır, 5 sotdur, ancaq sənəddə 4.5 sot torpaqdır. 2 qat kubiklə hörülüb. İndi isə məhlə tərəfdən deməli, döyüz baxca tərəfdən evin xarici görünüşünü göstərirəm. Sənədi çıxarışdır, yəni asan xidmətdə alqı satqa gedən sənəddir. Evin sənədi eyni zamanda ipoteka yararlıdır, bunu da bilin. İndi isə deməli, evə daxil oluram, sol tərəfdən mətbəxdir. Bax, mətbəxi bu cürdür. Bu mətbəx haricisə mən elə gəlir ki, üçüncədir, bax, bu, demək, bura mətbəxdir. Ancaq olanda mətbəx kimi başa düşmək olar, bax, qarşıda gördüyünüz qapıdan, iki, eyni zamanda otaq kimidən. Deməli, bura üçün ikinci hamamdır. Bax, bura deməli, hamamı bu cürdür. Yenidən deməli, mən sizə hamamını göstərirəm. 3 tonluq bak var, bir də yuxarıda 1.5 tonluq bakdır. Bax, bura evin özüdür, deməli, zalıdır, zalı 7-nin 4-dədir, 2 qat kubiklə hörülüb, yenə təkrar edirəm, sənədi çıxarışdır, yəni asan xidmətdə alqı satqa gedən sənəddir, 93 kvadrat metrdir, otaqlar 4-ün 5-ədir, 2 qat kubiklə hörülüb, yeri çox yaxşı yerdir, yəni Vaqifin Arslanına çox yaxın bir ərazidə yerləşir, bu cürdə demək mümkündür. Eyni zamanda Avtozavod yolunda yerləşən svetofordan, yəni keçmiş Obomarket, keçmiş Zəhmət Market, indi hal-hazırda Obomarketin yanında gəlmək mümkündür. Bundan başqa Alon Market hotelinin yanında gəlmək mümkündür. Burası üç otaqdır. Yenə təkrar edirəm, qiyməti həqiqətən bugünkü evin özünə görə, sənədinə görə, yerləşdiyi yerə görə çox insaflıdır, yəni 63 min manatdır. Timboli bu qiymətdə razılaşma olmalıdır. Bax, qapısı da dəmirdir. Bax, belə sizlərə uğurlar.